müharibənin özünü götürə bilirləri. Mən bir-iki yerdə demişəm, 3000'dən çox şəhidimiz var, 10.000'dən çox qazimiz var. Nədir? 3-cü Dünya müharibəsi aparırdıq biz. 3-4 dənə rayon götürmüşük də. Bir dənə Əfqanistanda mən öz rotamdan gedib, rotanın o Zilonka deyirlər, o kəndi götürəndə bir əskərim öldü, 2 zabiti, 2 əskərim yaralandı. 3 gün mən izahat yazdım, 28 də oradan düşməndən ölüm var idi. Kəndi komandir divizya deyir ki, sənin bu kəndi götürməyinlə burada əskərin ölməli deyil. Hansı ki 28 nəfər. Hanımının sporosu bugünkü gündə niyə araşdırmırlar? Nə qədər o korpuslarda, briqadalarda bizim balalarımızı heç nədən qırdılar. Bəli, müharibənin şəhidi də olar, müharibənin qazisi də olar. Amma görün, bu vaxta qədər Lələtəpə hesabını götürün. Orada 100'e yaxın uşaqlar orada qırıldı. Spetsnazın uşaqları idi. Onların hər biri, burada hamımız yəqin ki o Rembo kinosuna baxmışsınız. O Rembo kinosuna baxanda bir hərbiçi kimi mən deyirəm ki, orada o gəlir Əfqanistanda göy vuruşu. Bu əfsanədir də, mümkün deyil. Sən tək gəldiyinə vurur, sorusun, dağır. Siz inanırsınız ki, onların hər biri artıq Rembo idi. 3-4 ölkədə təlim keçmiş. Onların hər biri 10 Lələtəpə alardı, hər biri. Neynədilər? Bir günün içində o uşaqları, həmin o Zakir Həsənovun savadsızlığı ilə Nəcməddin Sadıqovun satqıncısına, hansı ki onlar cavab verməliydilər. Tərtərək hesabını deyirsin. Tərtərək hesabı heç vaxt açılmayacaq. Nə qədər Xanlar Bəliyev hərbi prokurordur. Heç vaxt açılmayacaq. Cənab Ali Başkomandan göstəriş verib. Ya mən deyirəm, nə qədər ki oradadır, o da açılmayacaq. Niyə düşünürsünüz ki, tərtər açılmayacaq? Çünki çox şeylər, hərbi cinayətlər var ki, hansı ki hərbi prokurorluqda açılmalı da açılmır. Çox şeylər var. Açılmalı da açılmır. Və yaxud o, elə bilirsiniz, Polad Həşimovu elə belə götürdülər aradan. Elə bilirdilər ki, bu günləri 5-ci kolon Azərbaycana daxil olub. 5-ci kolona hələ Zakir Həsənov kimi, Sahil Babayev kimi, Samir Şərifov kimlər lazımdır. Bu günləri hansı ki bunlar, bir dəfə Zakir Həsənov çıxıydı, deyirdi ki, ay Sahil Babayev, sən niyə bugünkü gündə mənim qazilərimi belənsə əziyyətə verdirirsən? Mənim hərbiçilerimin günləri, pensiyalarını keçirsən. Hesablayın, adi bir dənə çavuş, hərbidə olan çavuş, günləri 300 manata yaxın pul almır. Həmçinin, məsələn, ehtiyatda olan, ya istir qulluqda olan, biz 500 manata qədər hələ mən almıram. Nədir? Cənab Prezidentin fərmanını verib 40-25%, Zakir Həsənovla Sahil Babayev, sonra Maliyyə Naziri, öz daxili əmrindən fərmanı pozublar. Belə şey eşitmişsiniz. 40'ı 25'le eləyiblər, 25 ona. Ehtiyatda olanlara pensiya verməlilər, onu kesirlər. Faktiki bunlar artıq elə deyirlər ki, bu yerin böyüyü bizi heç kimi tanımırıq.